Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Salam, bugün size uzun yaşamaq haqqında danışacağım. Videomuza keçməzdən öncə isə xahiş edirəm ki, bu cür mövzuların davamını istəyirsinizsə, videonun altındakı like düyməsinə basaraq bizə dəstək olun. Deyilənə görə Süleyman Peyğəmbər 900 il ömür sürüb, amma bu məlumatın səhih olub-olmadığı barədə mübahisələr var, bir çox insanlar inanmırlar. Bugün sizə isə 250 il ömür sürmüş və faktlar əsasında sübut olmuş bir kişi haqqında danışacağım. 1930-cu ildə New York Times qəzeti kəşf etdiyi Çin imperiyasına aid qeydləri dərcələməyə başladı. Bu qeydlərdə Çengadu Universitetinin professoru Lu Cheng Yueni 1827-ci ildə 150 yaşını keçməsi münasibəti ilə təbrik edildiyi yazılmışdı. Daha sonra tapılan sənədlərdə isə bu insanın 1877-ci ildə 200 yaşının təbrik edildiyi göstərilirdi. 1928-ci ildə New York Times'ın müxbiri Li'nin qonşusu olan qoca kişilərlə görüşdü. Bu qocaların çoxu Li'nin onların babalarının dostu olduğunu söylədilər. Li Qingyuan 10 yaşında bitki elmi kariyerasına başlayıb, daha sonraları isə dağ ətəklərində bitki toplayaraq onların ömrü uzatma xüsusiyyətlərini öyrənib. Hardasa 40 ilə yaxın reşini, göbələyi, qodji, ginseng, heyşovu və düyü şərabı kimi bitkilərlə qidalanıb. 1749-cu ildə 71 yaşında döyüş sənətləri müəllimi olaraq Çin ordusuna qoşulub. Li'nin 23 dəfə evləndiyi, 200-dən çox uşağın atası olduğu və çox sevilən bir insan olduğu barədə fikirlər səslənməkdədir. Yaşadığı ərazilərdə deyilənə görə Li körpə vaxtlarında oxumağı və yazmağı bacarmırdı. O, uşaq yaşlarında Kansu, Şansi, Tibet, Annam, Siam və Manturyada otları toplayıb, sonra isə yaşadığı birinci yüzyıllıkdə bu peşəni davam etdirirdi. Daha sonra başqaları tərəfindən toplanan otları satmağa başladı. O, tək deyildi. Li'nin tələbələrinin birinin dediklərinə görə o bir zamanlar özündən də yaşdı, 500 yaşında bir qocaya rast gəldi və ondan Qingong məşqləri və qidalanma tövsiyələri alır. Ölüm ayağında Li, bu dünyada etməli olduğum hər şeyi etdim dedi. Qingong məşqləri edən və bitki mənşəli zəngin pəhriz saxlayan uzun yaşam ustadı bu adamdan bizim öyrənə biləcəyimiz daha nələr var? Sükut və dinç fikirlər uzun və müdrik bir həyatın ən böyük sirlərindən biri ola bilərmi? Maraqlı haldır ki, dövrümüzdə yaşlanmanın qarşısını almaq üçün yüksək texnologiyalı cihazlardan və ən müasir dərman vasitələrindən istifadə olunur. Uzun ömür və sağlamlığın sirri. Li'dən sir soruşduqda o belə bir cavab vermişdi. Qəlbinizi sakit saxlayın, bir tısbağa kimi oturun, bir göyərçən kimi yeriyin və bir it kimi yatın. O, tənəffüs üsulları və sükunət və sakitliyə qovuşmanın sirlərini söylədi. Əlbəttə, onun uzun və sağlam həyatında pəhrizin rolu böyükdür. Ancaq Li ömrünün uzunluğunu ruhun və zeyinin vəziyyəti ilə də əlaqələndirirdi. Nəyə görə bir insanın 100 ildən çox yaşamağına inanmaq çətindir? İnsanların ömrünün uzunluğu indiki dövrdə 70-85 yaş arasındadır və 100 yaşdan yuxarı yaşayan insanın varlığına hardasa inanmaq çətin görünür. Qaldı ki, 200 yaş yaşayan insanın varlığına inanırsan. Bəs biz nəyə görə insanların bu qədər uzun yaşaya biləcəklərinə inanmırıq? Bu cür insanlar yorucu həyat tərzi və rejimlərlə yaşamırlar, borc stresi çəkmirlər, çirkli şəhər havası udmurlar, müntəzəm olaraq idmanla məşğul olurlar, şəkər, un, yağlı ət, şirniyyatlar və dərmanlaşmış, genetikası dəyişdirilmiş qidaları yemirlər. Antibiotiklərdən və spirt, tütün kimi məmulatlardan istifadə eləmirlər. Onların pəhrizində lazımsız qidalar yoxdur. İmmunitet sistemi və orqanlar üçün xeyirli, gücləndirici qidalar və otlar var. Onların asudə vaxtları təbiətdə zihni, fiziki və emosional sağlamlıqlarını yaxşılaşdırmaq üçün istifadə olunan nəfəs alma texnikası və meditasiya ilə keçir. Həyatlarında baş verən hər bir prosesi sadələşdirərək beyinlərini və ürəklərini sakit saxlayırlar. Gecə yuxusuna çox önəm verirlər və günəş altında çox vaxt keçirməyə çalışırlar. Onlar günəş altında istirahət etmənin insanı cavanlaşdırdığını düşünürlər və bu zamanı
tətil adlandırırlar. Təsəvvür eləyin ki, bir ömür dağlarda sakit baş və ürəklə sükunət içərisində təmiz hava, su, günəş və təbii bitkilərlə qidalanırsınız. Şübhə etməməliyik ki, bədənimiz üçün doğru olmayan, etməməli olduğumuzu düşündüyümüz şeyləri eləməsək, 100 il yaşamaq bizi təəccübləndirməz. Bədənimizlə doğru rəftar etdiyimiz halda kim bilir nə qədər ömür sürərik. İzlədiyiniz üçün təşəkkürlər. Bu cür videoların davamını istəyirsinizsə, o zaman videonun altındakı like düyməsini basaraq bizə dəstək olmağı unutmayın.